Assalamu alaikum aziz kanalımızın izleyicileri. Bugün bir mövzu açmak istedim. Çok vaxt düzdür, biraz karışık mövzuya toxunmak istedim. Çok vaxt bu yemləməklə bağlı suallar verirlər. Aziz izleyiciler, bir de nəzərinizə çatdırmak istedim, yadınıza salmak istedim ki, mən özüm də profesional deyiləm. Sadəcə öz praktikamda olduğumdan sizinlə bölüşürəm ki, sizə də bu faydalı olsun inşallah. Çox suallar verirlər bəzi bu rasionla bağlı yemləmə qaydasında. Mən bugün çalışacağım sizə minimum, belə deyək, maliyyəti aşağı düşürmək üçün hansı rasionlardan biz istifadə edirik bugünkü gündə. Çünki bilirsiniz ki, təəssüflər olsun ki, bugünkü gündə yem çox bahadır. İstər arpası, buğdası, vələmiri olsun və yoncası olsun və sizə belə bir alternativ özümüz praktikada hal-hazırda keçirdiğimiz yemdən verə bilər. Yenə də deyirəm, bu baxır hər kəsin öz imkanına. Heyvandan xeyir görmək istəyirsənsə, mütləq alternativ yol fikirləşəcəksən bugünkü gündə xüsusən. O yüzden yenə deyirəm, kimsə arpanı daha çox verə bilər və yaxud yoncanı daha çox verə bilər. O baxır hər kəsin öz imkanına. Amma bu gedişlə də onun dediyim üçün yani elə bir sistem qurmalısınız ki, bugünkü günlə hətta bugünkü qiymətlə siz yoncanı da alsaz, belə deyək, sırf yonca ilə bəsləsəz və sırf arpanın belə deyək, artırsaz, o sistemi gəlir düzgün qurasınız və bu sistem barəsində biz dəfələrlə kanalda izah etmişəm. Və rasiona qaldısa, əziz dostlar, yonca, belə deyək, yonca çox gözəl bir bitkidir. Bunu biz damırıq. Yonca çox faydalıdır heyvan üçün. Xüsusi olan proteindən tutmuş, fosfordan tutmuş, digər hər bir belə deyək, elementlər var tərkibində. Səhv eləmirəmsə, fosfor daha çoxdur, yüksəkdir orada inşallah. Proteinlə və digər üstün cəhətləri var. Amma nə edək ki, bugünkü gündə yonca, hər kəs yonca verə bilmir heyvanlar. Çünki həqiqətən çox baxadır. Yoncanı əvəz eləyən, məsələn, belə deyək, analiz hətta bu barədə test ediblər, analiz ediblər ki, heç də yoncadan dala qalmayan bir yem var. Adi bizim meyvə ağacların yarpaqları. Bəli, bəziləri ola bilsin ki, bu barədə informasiyası yoxdur, amma həqiqətən də mən dəfələrlə vurğuluram ki, mən özüm də faydalanıram, maraqlanıram, bu tür kanallara baxıram. Həqiqətən meyvə yarpaqlarında çox fayda var. Hətta orada analizin nəticəsinə görə yoncadan belə üstün olduğunu da vurğulayırlar. Bəli, indi deyəsiniz ki, biz bu yarpaqları hardan tapaq, nə edək? Əziz fermerlər, əziz təsərrüfatçılar. Yəni, bunu, əgər bu siz heyvanı saxlayacaqsınızsa, siz bunu düşünəcəksiniz, bunu necə eləyəcəksiniz, nə yolla eləyəcəksiniz, bu artıq sizin öz öhdənizdədir. Amma vaxtı var, məsələn, bilirsiniz ki, sezonu var, ağacdan yetəri qədər yarpaqlar düşür, məsələn, indi kimlərsə gedir otlağa çıxardırsa, otarırsa o başqa bir şeydir. Amma ki, siz onu toplaya bilərsiniz, yığa bilərsiniz, məsələn, gətirib quruda bilərsiniz, saxlaya bilərsiniz və o da sizə yonca əvəzi olar. Məsələn, onu qarışdırıb və yaxud üydən, aparatdan keçirdib, samanla deyək mi, və yaxud digər başqa bir yemlə qarışdırıb verə bilərsiniz heyvanınıza. Yəni, dediyim sözün nədir ki, odur ki, çünki mən də özüm də araşdırdım bu yaxınlarda, mənə də çox bu sual maraqlandırırdı. O sualı hətta biz qoymuşduq. Yetərli qədər informasiya almadığım üçün mən başladım araşdırmağa ki, görək nə faydası var bunun. Və həqiqətən, həmin bu, məsələn, xüsusən bu qaysı ağacın yarpaqları, məsələn, digər meyvə, armud və s. alma, gilas, belə kimi yarpaqlar çox faydalıdır. Və ona görə, yəni, bacardığınız qədər, əgər onu artıq siz düşünəcəksiniz, necə edəcəksiniz onu, yəni, toplayıb, yığıb gətirib quruda bilərsiniz, saxlaya bilərsiniz. Bu da olacaq sizin üçün yem tədarükü. Təbii ki, heyvanlarınız otlayırsa, o ağacların altında otlada bilərsiniz və
Bugünkü gündə bizim, belə deyək, biz necə yemləyirik heyvanları? Bugün ona da toxunacağım, həm də quzu baxımına da toxunacağım. Hal-hazırda biz, bəziləri indi düzdür deyəcəklər ki, onun heç bir faydası yoxdur. Amma burada yanlış deyirəm sizə. Bəli, yonca qədər, başqa otlar qədər faydası olmasa da, amma arpa samanı çox mühüm rol oynayır həqiqətən heyvandarlıqda. Və məsələn, siz onu tək başına demirəm verin. Tək başına, yəni əlbəttə ki, yəni, faydası olmaz. Sadəcə gövşə gətirəcək. Amma onu siz qarışdırıb, məsələn, yonca ilə bir yerdə verə bilərsiniz. Deyək ki, əgər siz 2 dənə, belə deyək, 2 pres saman verərsinizsə, yarım pres yonca kifayətdir. Məsələn, yoncanın yarısı qarışıq şəkildə verib, yəni kifayətdir. Yəni, bugünkü gündə biz hal-hazırda belə edirik. Arpaya gəldiysə, əziz izləyicilər, belə bir də deyim, yəni bu aralarda heyvana dəstək, kömək lazımdır. Çünki bilirsiniz ki, indiki o otlarda mahiyyəti sudan ibarətdir, belə deyək. Ona görə heyvan gümrah qalmaq üçün ona mütləq əlavə yemlər eləməlisiniz. Əgər sizin heyvanlarınız, belə deyək, gün ərzində otlaqda çox vaxt keçirirsə, siz gün ərzində, məsələn, 250 qram, 300 qramla kömək heyvanlarınıza kömək etmiş edərsiniz, yəni. Və bu qaydada siz, belə deyək, bayaq dediyim kimi, yonca ilə samanı qarışdırıb heyvanlarınıza verə bilərsiniz. Yəni, hal-hazırda biz bunu edirik. Sırf yonca, xüsusən damazlıq qoyunlardan söhbət gedir. Yəni, sırf yonca verməyə damazlıqlara heç bir ehtiyac yoxdur. Çünki qoyunları, damazlıq qoyunları o qədər kökətməyə, piylətməyə heç bir ehtiyac yoxdur. Çünki bilirsiniz ki, onlar piylədiyicə bu sonradan bir problem də ola bilər. Balalıq piylənsə qoça gəlmək çətinlik olur. Yəni, ümumiyyətlə qoça gələ bilmirlər heyvanlar. Ona görə o yüzdən qısır qalırlar. Və bu da sizə ziyan olur. Hər şey qaydasında olmalıdır. Yəni, heyvan nə ac qalmalıdır, nə arıq olmamalıdır, nə də ki, çox kök olmamalıdır. Orta səviyyədə olmalıdır. Ki, yəni, heyvanlığı sizə, belə deyək, normal heyvanlarınızı qidalandıra bilərsiniz. Bu yüzdən, yəni, heyvanlarınızı, belə deyək, daimi, belə deyək, yaxşıdır ki, daimi qabaqlarında mineral, vitaminlə zəngin olan duzları qoyasınız. Keçək quzu, belə deyək, quzu kökəltməyə bəziləri də sualı verirlər. Bugünə kimi bizim kökəltmə prosesimiz belə olub. Arpa, yəni arpa, yonca. Məsələn, bəli, yoncanı siz sırf, məsələn, quzulara samanı tövsiyə verməzdim. Arada bir vermək olar, amma yonca üstünlüyü verəcəksiniz bu halda. Çünki quzuların elə bir müddətdir ki, yəni bilirsiniz, inkişaf dövrüdür. Onda ona bütün lazım olan elementləri quzu, belə deyək, o quzu olarkən götürür. Ona görə yemləmədə diqqət etmək lazımdır. Məsələn, mən belə bir çəkiliş etmişdim kaşar barəsində, adı kaşar adlanır. Bu kaşar nədən ibarətdir, bilirsiniz, yəni quzular üçün ayrıca bir yer olur. Oradan balaca bir yer hazırlayırsınız. Düzəldirsiniz ki, quzu keçə bilsin oradan, anası ilə tam, yəni anasını hiss eləyə bilsin, ana da quzunu hiss eləyə bilsin və o quzu istədiyi vaxt və quzun qabağında yem qoyursunuz. Düşünürəm, quzular 15-20 gündən sonra artıq yemə örgədə bilərsiniz, yəni başlaya bilərsiniz örgətməyə, yəni az-az 50 qramdan, hər quzuya 50 qramdan, onsuz da quzu o qədər çox yemir, yəni başlanınca elə də çox yemir və tədricə 50 qram, əgər söhbət bordaq kökəlmə quzulardan gedirsə 500 qrama kimi, hətta 800 qrama kimi artıra bilərsiniz. Damazlıqlara isə ehtiyac yoxdur. Yəni damazlıq seçdiyiniz quzuları siz heç bordaqda saxlamasınız. Yəni çıxıb anaları ilə otlaya da bilər və s. Yəni içəridə xüsusi qulluğa ehtiyac yoxdur. Yəni təbii ki, qulluq eləməlisiniz damazlıqlara da ki, diqqət etməlisiniz ki, məsələn, anası buraxırsınız deyir, ümidinə ki, anası ilə bir yerdə yiyər. Təbii ki, yekə qoyunlar quzuları imkan verməyəcəklər və onların payını da basıb yiyəcəklər, belə bir çıxmasın. Və o yüzdən, yəni bu sistemlə geçsəz, təbii ki, gözəl olar. Mən indi inşallah bugünə kimi arpa ilə quzulara baxılıb. Bundan sonra
Fikrim var bir, o firmanın adını söylemeyeceğim, yani reklam olmasın. Eğer etraf, yani eleme istedim ki, biliyorsun ki bu YouTube kanalda bazı yani reklam şirketler de olur, olamadı. Ben hal-hazırda hiçbir reklam, hiçbir şirketle çalışmıram, aziz izleyiciler. Yani çalışsam derhal size bunu diyeceğim, yani burada böyle bir global problem yoktu ve çalışacağım keyfiyyətli bir məhsulları. Eğer gelecekte bu Allah izin verse, böyle bir teklifler olsa, tabii ki sınavdan geçirmiş böyle değil. İster bu herhalde bizim kanalımız yemle hayvandarlıkla bağlıdır ve tabii ki teklifler gelse yemcilerden gelecek ve yalnız keyfiyetli, yani sınavdan geçirmiş böyle diyecek məhsulları ben burada inşallah reklam ederim kısmet olsa. Ve indi bir kuzular için. Belə deyək, toğlu yemi var, inşallah onu sınavdan keçirmək istərdim. Yenə deyirəm, o firmanı məndən soruşmayın, hansı firmadır, nədir. Mən özüm sınavdan keçirəndən sonra və həmin o onlar mənimlə əməkdaşlıq etmək istəsələr, təbii ki bunu sizə reklam edərəm və birinci növbədə özüm sınavdan keçirəndən sonra. Onu sınavdan keçirəcəm və sizinlə növbəti videolarda paylaşacağam. Quzular haqqında bir də mütləq onların vitaminlerini vurmağa unutmayın. İlk önce kökeltmeden önce onların iç çöl parazitlerine karşı vaksinları, iğnelerini, qurt dermanları verin. Bu mütləqdir. Əks halda quzuda qurt olsa heç cür ona təsir eləməyəcək. Yani ət yığımı olmayacak. Çünkü içeriden qurt yiyecek onu. Mütləq birinci o profilaktik qaydalara riayet edin. Onları edin. Ondan sonra isə başlayırsınız quzuları yemləməyə. Dediyim kimi birinci ilk quzu doğulandan sonra artıq 20 gündən sonra belə deyək artıq yavaş yavaş quzuları yemləməyə başlayarsınız. Dediyim kimi az az hər quzuya 50 qramdan başlayaraq üzü belə deyək üzü yuxarı artıra bilərsiniz. Və özünüz də hiss eləyəcəksiniz ki yəni necə çəki yığılar, amma dediyim bu sistem kaşar olsa inşallah mənim də fikrim var. Belə bir sistem edəm. Hal-hazırda düzdür, mən bu sistemle getmirəm. Ama baxıram, görürüm ki, çok tərifliyirlər ve çok məmnundurlar bu sistemden. Quzularda çeki artımı çok yaxşı olur. O yüzden inşallah biz de bizim de fikrimiz budur ki, bu kanalda size bir faydalı videolar eləyək, faydalı çekilişler eləyək ki, siz de artık bu işi quranda baxasız, artık təcrübəniz olsun. Çünkü biz özümüz size yalnız təcrübə nədirsə ve bilirsiniz ki, mən bunu dəfələrlə vurğulamışam. Təcrübə həmişə teoriyanı üstələyib. Bu elədir. Bu dünya praktikasında belədir. Bəli, elm cəhətdən də lazımdır faydalanmaq, öyrənmək. Və əgər siz bu işlə məşğul olacaqsınızsa, özünüz mütləq bu işin içində olmalısınız. Hər bir şeyi de özünüz öyrənməlisiniz. Yenə dediyim kimi, bu işi başlayarkən çox negatif insanlarla oturup durmayın. Çünkü negatif insanlarla siz oturup dursanız sizi məhrum eləyəcəklər. Yani istediğimiz işten yani bizi bu dünya görüşüne göre yani belə deyək yaşımız da bunu deyir. Yani bunları görmüşük ki negatif insanlardan uzaqlaşın. Yani onlardan çok yalnız etibar etdiyiniz insanlarla məsləhətləşin. İşe başlayarken yine deyirəm, xüsusən qoyunçuluqdan ola bilsin ki, əlinizdə pulunuz var, sərmayə etmək istəyirsiniz. Yine həvəsə baxır. Əgər bu işi sevəcəksinizsə, o işi görün. Əks halda fərqi yoxdur, istər qoyunçuluq olsun, istər başqa bir peşə olsun. Əgər sizin bu işə həvəsiniz yoxdursa, bu işi görməyin, həqiqətən. Yani 5 manat, 10 manat qazancınız aşağı olsun, amma sevdiyiniz işi görün. Yani bu belə bir yöntəmdə olun, özünüzü hazırlaşdırın. Və qoyunçuluqla başlasanız, əlinizdə sərmayə varsa 50-100 qoyun birdən-birə almağa ehtiyac yoxdur. Əgər bu işi şərikinə quracaqsınızsa və yaxud sizin belə bir tanışınız varsa, sizi yönəldəcəksə, buyurun, başlaya bilərsiniz. Amma özünüz bilmədiyiniz halda məsləhət görmürəm. Və yaxşı olar ki, məsələn, hətta mən deyərdim ki, boğaz qoyun alsanız belə, azdan başlasanız boğaz qoyun məsləhət görürəm. Yox, 30, 40, 50 qoyun başlasanız birdən-birə boğaz heyvan almayın. Niyə? Çünki bu sizə sonradan təcrübəsiz olduğunuz üçün sizə biraz problemlər yarada bilər, sıxıntılar yarada bilər.
quzular başlayacaq, doğumu bilməyəcəksiniz, nə tər eləyim, necə eləyim. Amma az sayda olanda və xüsusən bizim bu kanal da var, kanalımıza abunə olun ki, siz də faydalı bizim, yəni faydalanarsınız bizim kanaldan. Çünki biz yenə də deyirəm, təcrübəmizdə nə ediriksə çalışırıq bölüşək. Mən demirəm ki, biz yüksək səviyyədə biliyimiz var və dəfələrlə vurğulayıram ki, nədəsə yanlışlığımız varsa biz də öyrənirik. Mənə də xoş olar həqiqətən sizin məsləhətlərinizə qulaq asam. Çünki bu belə bir şeydir ki, məsləhət məsləhətdən üstündür. Ona görə o yüzdən sizin dəstəyinizi gözləyirəm. Yəni kanalımıza abunə olmağı da unutmayın. Paylaşın digərlərə də bu bizim kanalımız vasitə olsun. Düşünürəm bu qədər. İzah elədim sizə. Quzularınız doğularkən mən sizə keçən çəkilişdə də bu barədə demişdim əziz izləyicilər. Mütləq quzularınız doğularkən onları kontrol etməyi unutmayın. Üstlərində durun, baxın görün ağız südü quzu əmdi, ananın hər iki döşündən məməsindən süd gəlir, gəlmirmi? Quzunun vəziyyəti nə yerdədir? Gərikirsə quzunu əmizdirin və doğulan kimi quzunun göbeğini adicə məsələn biz belə edirik. Spray dolar, biz yod, adicə yoddan istifadə edirik. Yodla, yoda abrabotka eləyin göbeğini. Çünki ən çox infeksiya həmin o göbeğdən keçir. Bəziləri çoxlar gileynənir ki, quzu yaxşı idi, öldü, ishal olur və s. Adicə ishalın səbəbi hansısa onun mədəsinə mikrob getməyin səbəbi ola bilər. O yüzdən bu gigiyenik əsas vacib şeylərə diqqət yetirin. Yəni göbeğini yodla, adi yodla, pambuğa batırın, adi yodla heç bir şey olmaz, quzunu bu incitməz. Biraz da qıdıqlasa, yəni incitə bilər, amma o problem deyil. O göbeğini abrabotka eləyirsiniz, altları quru saxlayırsınız və kontrol, mütləq kontrol edirsiniz. Quzular 3 gün ərzində xüsusən çox həssas olurlar. Buna diqqət yetirin. Və ondan sonra yenə təkrar etmək istərdim. 20 günlə artıq quzular keçəndən sonra yavaş-yavaş yemlərinə örgədə bilərsiniz. Yaxşı olar ki, məsələn, çox var bu təsarrufatçılardan da eşitmişik ki, quzular daimi ananın altında qalmasa yaxşıdır. Məsələn, səhər axşam əmizdirə bilərsiniz, səhər buraxa bilərsiniz, bir yarım saat, bir saata yaxın anası ilə olsun. Bir də axşam ayırasınız ki, həm ana dincəlsin, həm də quzu çox vaxt deyirlər ki, anan tükünü yiyir və bu da problem yarada bilər. O yüzdən babı sistemlə et söz, yəni baxın, baxın bir də baxın. Yəni, bu heyvandarlıq elə bir şeydir ki, həqiqətən baxmasın, üstündə özün durmasın, bu işdən bir xeyir görə bilməzsən. Və dediyim kimi, belə bir kaşar sistem yaradırsınız, onsuz da quzular üçün ayrıca bir yem bunu etməlisiniz. Yəni, hər kəs gəlir quzu üçün yer, xüsusən kökəlmə quzulardan gedir. Onları otlağa çıxarma sözü yaxşıdır. Çünki otlağa çıxarkən heyvan enerji itirir, yediyini itirir. Ona görə gəzir, yəni otlaqda da yesə, o uzaq məsafəni gedir gəldikcə artıq energiya itirmiş olur. Ona görə içəridə olsalar daha məntiqə uyğundur. Baxır ki, mən necə rahatdır, baxır o ekonom cəhətdən. Amma belə daha çox tez, belə deyək, effektini görə bilərsiniz bu qaydada. Kaşar sistemi etdikcə quzuları 50 qramla başlayaraq yemlərini verirsiniz, otu qabağında olsun, suları qabağında olsun və hər istədiyi vaxt gedir anasını da əmir və ora da gedir və axşam tamamilə ayırırsınız quzunu anadan, səhər həmçin, yəni istəsiniz aça bilərsiniz gün ərzində özü girib çıxacaq və yaxud səhər ayırmayıb, sırf yalnız axşam gecə ayıra bilərsiniz. O indi baxır sizin qurduğunuz sisteminə. Bu qədər. Yenə nə sualınız olsa buyurun. Yəni biz mükəmməl yenə bu deyim sizə, yəni peşəkar deyilik bu işin yanında. Yəni biz də təcrübə əsasında sizə izah etməyə çalışırıq və sizdən də belə deyək, faydalanmaq istərdik. Kiminsə əlavəsi varsa buyura bilərsiniz. Düşünürəm ki, əgər bəyənirsiniz bizi, bizim kanalımızı bəyənirsiniz, sizdən like-lar gözləyirik, yorumlar gözləyirik. Adi bir salam versəz yorumlarda.
Bir salam aleyküm, və aleyküm salam. Allah'ın salamı olsa bu yeterlidir. Bilirsiniz ne kadar yorum çok olsa o kadar bu kanal genişleşer. Ve bizim de fikrimiz budur ki bu kanalda ancak faydalı ve güzel çekilişler edək. Ve inşallah ki çok görürüm ki çok insanlar, abunəçilərimiz yine qala hakkında reportaj çekmeyimizi istiyorlar. Yaxın günlerde çok güman ki bizim reportaj ikimiz olacak qala hakkında çekiliş edəcəyik. Yani ki bizim çekilmişi görmüşsünüz. Ceyhun kardeşine bir çekilişimiz olub Türkan'da. Ve inşallah ki fikirləşirik. Davamlı ikinci hissəni çekək. Yenilikler vs. kimi bir maraqlı, faydalı söhbətler olacak. Bu kadar. Salam aleykum herkese. Allah sizden razı olsun. Allah her bir gördüğünüz işe ne görürsə bərəkətli etsin. Allah sizden razı olsun. Sağ olun.